İndiki halda bəs necə düşünürsünüz? Azərbaycana qarşı hansısa formada təxribat etmək istəyən qüvvələrin sayı çoxdurmu? Təbii seçkimiz var, təbii böyük güclərin marağına uyğun olmayan və onların belə maraqlarını təmin etməyən müəyyən siyasətimiz var. İstər Qarabağla bağlı, istər sülh sazişi ilə bağlı, istər bir çox layihələrlə bağlı. Yəni Azərbaycana qarşı təhdid mövqeyində olan ölkələrin sayı çoxdurmu? Yəni bilməyən tamaşaçılarımız üçün bunu çatdıraq. Mən az öncə də xatırlatdım. Asala belə Azərbaycanı təhdid etmişdi terrordan. O baxımdan insanımız həm də bunu bu hadisələr baş verərkən onu da yada salmadan keçə bilmir. Siz necə düşünürsünüz? Asala Sovet illərində də Azərbaycanda təxribatlar törədirdi, partlayışlar törədirdi. Yaxşı xatırımdadır. Səhv eləmirəmsə 85 ya da 86-cı il idi. 106 nömrəli avtobusda bir partlayış olmuşdu. Partlayış olmuşdu. O zaman biz çoxumuz düşündük ki, bu da yəqin belə deyək, nəsə olub avtobusda problem olub, ondan partlayıb. Amma sonra bəlli oldu ki, araşdırıldı ki, özü bir neçə vətəndaşımız həlak oldu partlayışda. Deməli, Asala sifariş verib. Deməli, hansısa bizim zavodlarda çalışan Erməniyə bir partlayıcı qurğu düzəltdiriblər. Pul veriblər. O da partlayıcı qurğunu 106 nömrəli avtobusda yerləşdirmişdi. Yəni onun da izi gedirdi Asalaya çıxırdı. Və sonra Asala Qarabağda da fəallaşdı. Öz killerlərini belə deyək də terrorçularını Qarabağa göndərdi. Halbuki 70-ci illərdə Asala daha çox türk diplomatlarını hədəf almışdı. Müxtəlif dövlətlərdə türk diplomatlarına qarşı qətillər törədirdi. Amma 80-ci illərin ortalarından 90-cı illər əvvəllərindən belə deyək, öz fəaliyyətlərini köçürdülər Cənubi Qafqaza. Bizə qarşı, Azərbaycana qarşı, Qarabağda qətliamlarda iştirak edirdilər. Torpağımızın işğalında bilavasitə iştirak edirlər. Ermənistan ordusu və generalları ilə bir yerdə. Amma indi belə deyək də, yəni indi Azərbaycanda erməni belə deyək çox yoxdur. Və Asala tutaq ki, Bakıda hər hansı bir təxribat törətmək istəsə, belə bir planı olsa, bunu yəqin gərək başqalarının əli ilə eləməyə çalışsın. Tutaq ki, hansısa Azərbaycan vətəndaşını pulla tora salsın başqa bir ölkədə. Onu belə hallar da çox təəssüf ki, olub. Olub, yəni tutaq ki, bizim vətəndaşımız hansısa başqa ölkədə olub, ona kinikləndiriblər, pul vəd ediblər. Sonra belə bir yola sövq ediblər. Belə hallarla da biz üzləşmişik son illərdə. Yəni, hiləgər bir, terrorçu bir təşkilat istənilən təxribata gedə bilər və pozuluq fəaliyyətini də göstərə bilər. Ona görə bəli, Asala versiyasını mən istisna etmirəm. Gözdə qulaqda olmalıyım, çünki bu terrorçu təşkilat fəaliyyətini heç ara verməyib. Çünki 90-cı illərdə terrora bu başqa ölkələrdə türk diplomatlarına qarşı ara verdi. Yəqin, anlatdılar ki, onların himayədarları, siz terroru davam etdirsəz Avropada, Amerikada, həmin mərkəzlər Qarabağ məsələsində Ermənistan müdafiə edəməyəcək. Çünki terror hər yerdə lənətlənir, hətta qərb ölkələrində belə. Ona görə Asala məsəl üçün 80-ci illərin ortalarından indiyənə qədər deyəlim ki, türk diplomatlarına qarşı bu çirkin əməliyyatlarını biraz ara verdi, son verdi. Amma o əməliyyatları köçürdü, sonra Azərbaycana, Qarabağa köçürdü. İkinci Qarabağ müharibəsindən sonra, yəni bir 3 ildir məğlubiyyət durumundadır Ermənistan və Qarabağ separatçıları. Ruh düşkünlüyü var erməni cəmiyyətində. Ola bilsin, Asala da biraz bu erməni cəmiyyətini silkələmək üçün bir belə deyək, Azərbaycan və Azərbaycanlılara qarşı müəyyən çirkin planlar haqqında düşünə bilərlər. Yəni bunu mən istisna etmirəm.